Yayda insanların daha çox üst tutduqları məkanlar arasında çimərliklər ön sırada yer alır. Ölkəmizdə isə çimərliklərdə insanların istirahət etməsi üçün onlarla məkanlar inşa olunub. Bu məkanlarda dənizin sahili və suyu mütəmadi olaraq təmizlənir və yüksək təhlükəsizlik tədbirləri görülür. Çünki məkanı işlədən sahibkar onun obyektində heç kimin xəstəliyə düçar olmasını və ya həyatını itirməsini istəmir. Bu, ilk növbədə sahibkarın özünün problemlərdən uzaq olması və işlətdiyi məkanın antireklam olmaması üçün vacibdir. Təbii ki, bu istirahət mərkəzləri pullu xidmət göstərirlər. Orada insanların təhlükəsiz şəkildə çimməsi, dərinə üzməməsi üçün məhdudlaşdırıcı xətlər çəkilir, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri ərazini nəzarətdə saxlayır, zibil atmaq üçün qablar qoyulur, tib, şəxsi əşyaların saxlanması məntəqələri, soyunub geyinmə, duş otaqları və s. fəaliyyət göstərir. Ancaq pullu xidmət göstərməyən bəzi ərazilərdə isə bu sadaladıqlarımız bir kənara, hətta insanların həyatı təhlükə altında qalır. Xəzər dənizinin Suraxanı rayon Hövsan qəsəbəsinin bağlar adlandırılan ərazisinə düşən hissəsində sahibkarların fəaliyyət göstərmədiyi ərazilərdə də antisanitariya hökm sürür. Dəniz kənarının zibillərlə dolu olması ilə yanaşı, ərazinin sahil suları da çirkabın əsarətindədir. Ərazidə yerləşdirilən bir neçə tabloda çimməyin qəti qadağan olunduğu yazılsa da, düz həmin tablonun yanında onlarla insan dənizdə üzürlər. İnsanların antisanitariya şəraitində müxtəlif xəstəliklərə düçar olma təhlükələri ilə yanaşı, bu ərazilərdə çimənlərin həyatı da böyük risk altındadır. Bunları düşünmədən sözü gedən yerdə istirahət edən sakinləri isə ərazidən uzaqlaşdıran heç kim yoxdur. Həmin ərazidən çəkdiyimiz kadrlar isə dediklərimizin sübutudur. İstidən ölürük, hara gedəsmək. Təmizləməlidir ki, biz də gedib tüməndə mikrof qopyaq, qopyaq sında bizə. Heç yanda təmiz yer yoxdur, hər yan belədir. Elədə də belə də tümürük. Hər yana yazıb da tümək qəti qadağandı. Çəkiliş apararkən sakinlərin isteza ilə gülümsəyərək bizə baxdıqlarını görüb gülüşlərinin səbəbini soruşduq. Onlar isə gəlib çəkməklə elə bilirsiniz düzələcək deyə cavab verdilər. Mövzu ilə bağlı Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Ziyəddin Kazımovla əlaqə saxladıq. O isə məsələdən xəbərdar olduğunu, bununla bağlı yerli icra edici orqanlara məlumat verildiyini və bunu sübuta yetirəcək rəsmi sənədlərin olduğunu qeyd etdi. Vallahi Nazirlər Kabinetinin 74 saylı qərarı var. O qərarda konkret göstərilir ki, orada kimin məsuliyyəti nədən ibarətdir. Biz də bununla əlaqədar demişik və yoluxucu xəstəlik mənbəyini də işarə eləmişik ki, yəni burdan xəstəlik yayılə bilər. Xahiş edib bu tədbirləri görür. İcra hakimiyyət orqanı, hüquq mühafizə orqanları, hansı qalmayıb ki, biz o sənədləri hamısı rəsmi sürətdə var. İndi onlardan siz soruşun, qardaş, nə iş görürsünüz? Suraxanı rayon icra hakimiyyətinin şöbə müdiri Barxudar Barxudarov isə Hövsan qəsəbəsinin bağlar adlanan ərazini nəzarətdə saxladıqlarını bildirdi. Biz o Hövsan qəsəbəsində, həm də ki, o bağlar tərəfdə, yəni daim nəzarətdə saxlanmış ki, o təmizlik olsun, sərqəs. Amma konkret siz dediyiniz o sahil tərəfdə, onda mənim məlumatım yoxdur, onu mən dəqiqləşdiribsə deyə bilərəm. Amma bilirəm ki, məsələn, o qəsəbənin özündə sonra o bağlar tərəfdə, yəni o nəzərdə götürülüb ki, orada istantar təmizlik olsun, yəni zibil zat yığımı əmələ gəlməsin. Biz isə həmin ərazidə istirahət edən insanlara həyatlarını təhlükəyə atmamağa, daha təmiz və təhlükəsiz ərazilərdə istirahət etmələrini, müvafiq qurumlara rəsmi müraciət edərək mövcud problem barədə məsələ qaldırmalarını məsləhət görürük. Məmur və ya sadə vətəndaş olmağından asılı olmayaraq, hər kəs problemlərin aradan qaldırılması, ölkəmizin daha da inkişaf etməsi üçün əlindən gələni etməlidir. Nailə İbrahimqızı, Elgün Vidadoğlu, İsa Məmmədov, Səs TV.